Real TV'nin Türkiye bürosu haber verir. Türkiye'de zelzele neticesinde yaralananların ve ölenlerin sayı təəssüflə qeyd eləyək ki, artdı. 912 nəfər hayatını itirdi bu zelzele neticesinde. 5385 nəfər isə yaralıdır. Hələ də dağıntılar altında xilasetmə əməliyyatları davam etdirilir. Dağıntılar altında nə qədər insanın qaldığı bilinmir. Ancaq xilasetmə əməliyyatları tam sürətlə davam etdirilir. Zəlzələ baş verdiyi andan etibarən artıq 9 saat geridə qaldı. Bu 9 saat ərzində də xilasetmə əməliyyatları həyata keçirildi. Onu da qeyd edək ki, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan az öncə çıxış etdi, əhaliyə də müraciət etdi və tam güclə Türkiyə səfərbər olub, o cümlədən dünyanın 30'dan artıq ölkəsindən Türkiyəyə dəstəklər gəlməkdədir, dedi. Qeyd elədiyimiz kimi, Türkiyənin ən çox Şanlı, Urfa, Qazi, Antep ərazilərində qeydə alınıb. Zəlzələ 7,7 bal gücündə qeydə alınan zəlzələ nəticəsində ölənlərin də sayı artdı və digər ərazilərdə də hiss olunub. Zəlzələ Maraş, Qazi, Antep, Hatay, Kilis və digər ərazilərdə də təəssüf ki, dağıntılar var. Minlərlə bina uçub və bu binalar arasında yeni tikilənlər də var, köhnə binalar da var. Hələ də dağıntılar altından xilasetmə əməliyyatları davam etdirilir. Böyük ümidlə gözləyirlər ki, dağıntılar altından daha çox insanı sağ çıxara bilsinlər. Qardaş Türkiyəyə Azərbaycandan da dəstək gecikmədi. Ölkə başçısının göstərişi əsasında 370 nəfərlik bir qrup hazırda yoldadır, təyyarədədir. Onlar birbaşa Adana'ya inəcəklər havalimanına, daha sonra isə lazım olan şəhərlərə, ətraf şəhərlərə bölünəcəklər. Qeyd eləyək, bir də Türkiyədə zəlzələ nəticəsində həlak olanların sayı təəssüf ki, artdı. Ən son verilən rəqəmlərə görə Türkiyədə zəlzələ nəticəsində ölənlərin sayı 912 nəfər oldu. Yaralıların sayı isə 5385 nəfərdir. Azərbaycandan Türkiyəyə başsağlığı mesajları gəlməkdədir. Bütün Türkiyədə bütün dünyadan Türkiyəyə dəstəklər gəlməkdədir. O cümlədən də NATO ölkələrindən Türkiyəyə birbaşa dəstək nümayiş etdirilib və digər ölkələr də Türkiyəyə yardım qruplarını göndərməkdədir. O cümlədən ölkənin öz içərisində də yardım kampaniyası keçirilir. Buradan digər şəhərlərdən toplanan yardımlar birbaşa zəlzələnin olduğu ərazilərə göndərilir. Bir də onu əlavə edək ki, Türkiyə ərazisində qış hələ indi-indi özünü göstərməyə başlayırdı. Son bir həftəyə qədər Türkiyə ərazisində yağıntıların da miqdarı az idi. Hava çox mülayim keçirdi. Ancaq son bugünlərə verilən proqnozlarda bildirilmişdi ki, sərt qış özünü indi göstərəcək. Hətta İstanbul ərazisində şiddətli fırtına, digər ərazilərdə isə şiddətli qar gözlənilirdi və bu soyuq, əlverişsiz hava şəraitində hazırda axtarış xilasetmə əməliyyatları aparılır və bu da təbii ki çətinlik yaradır. Həmin tələfat olan ərazilərə də insanların çöldə qaldığını nəzərə alaraq isti geyimlər və digər lazımlı əşyalar göndərilir. Bu ana qədər olan məlumatlar bunlar idi. Biz də ən son məlumatları çalışacaq sizə vaxtında ötürək.